İndi gəlin belə danışaq. İlham Əliyev Qarabağı aldı deyən cırıqlar. Gəlin bura. Gəlin bura. Sizin ananızı biraz bəlliyəcəm də, bacınızı biraz bacınızı atıp tutacağım da ucumda. İlham Qarabağı aldı deyən orospu çocukları. Gəlin bura. Sizin biraz ananızı qayıracağım. Bacınızı qayıracağım. Ananızı avradınızı qayıracağım. Dindin eləyəcəm. Gəlin bura. Gəlin. Gəlin. Çip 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 çip. Gəlin. Gəlin qəhvə balalar. Gəlin. Dəyənə vətənəm İlham Əliyev Qarabağı aldı dedilər. Eləm. Allah xəritəyə yaxşı baxın. Bak bu haritaya yaxşı baxın. Bu haritanın tarixi bana Rusya Müdafiə Nazirliyinin 23-də bugün aynı ilçəsidir. 23 oktyabr, yəni dəyərli vətənlərim, dünən yox sırağa gün gecə, yəni heç 2 sutka deyil va bu xəritə çıxıbdır. 2 sutka deyil ha. Bu gün ayın 25-i. 23 2023-cü il oktyabr ayı. Baxın, Qarabağı aldı deyənlər. Yujni Qarabağı oxuya bilirsiniz yəqin. Severni Qarabağı oxuya bilirsiniz yəqin ki. Elə mi? O üç bıçaq Rus hərbi postlarını, hərbi hissələrini görə bilirsiniz yəqin. Elə mi? Elə mi? Gəlin indi baxaq. Deyilə mədələnin Putin, Rusya, İlham Əliyevin Qarabağı aldı məsəlinə, misalinə əməlli başlı Rus topu qoydu. Ruslar Qarabağı sanki belə İlham Əliyev belə tabirincə desək, trollar da yalancı bir kutlamaydı. Yalancı bir zəfər bayramıydı. Yalancı bir bayram da deyildi. Yalancı bir zəfər çıxışıydı. Zəfər səfəriydi. Artık Ruslar Qarabağı bizden geri aldı. Deyək mi? Yoxsa heç verməmişdilər. Sadəcə şov göstərdilər mi deyək. Və bu arada gördünüz ki, Ermənistanın Xarici İşlər Naziri az öncə çıxış elədi. Dedi ki, artık qafanda Rusiyanın ikinci səfirliyi açılacaq. Deməli, artık ermənilərlə Ruslar arasında bir açılım var. Bu arada Paşinyan da bir balaca həmi Putin'e zərbə vursa da bir tərəfdən də Rusiyaya ilimli mesajlar verir. Nəyə görə? Dünyanın başı qarışıbdır Fələstinə, İsrailə, o yanda da Ukraynaya. Yəni əzib keçərlər erməniləri. Yəni Paşinyanı əzib keçərlər. Ona görə Paşinyan bu aralarda ehtiyatlı bəyanat verir. Çox güman ki onu dəstəkləyən Qərb də belə məsləhət veribdir. İndi yaxşı sual ortaya çıxır. Dostlar, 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 dostlar. Gəlin baxaq. Gördüyünüz kimi, yapçıların dediği kimi Rusiyanın Qarabağda 6 postu, bütün kanallar gecə gündüz deyir, Rusların cəmi 6 postu var, hamısı bizdədir. Baxın. Göründüyü kimi yapın, yap televiziyaların, İlham Əliyevin dediği kimi Rusların Qarabağda 6 postu deyil, Rusiyanın Qarabağda 22 postu var. Qeyd olunan 10 dənəsi də artıq yeni açılacaq. 22 post. Ruslar Qarabağı 2 yerə bölüb. Sever və Yuk. Yəni Qarabağın Cənubi Qarabağ, Şimali Qarabağ. Deyilən vətən Laçında da post deyil, Laçın postunda. Bizi ora Rusiya sərhəd zastavası göstəriblər. Bizim orada kömür zat var idi. Ha belə İlham aldı, gömrük, mömrük. Ora Rusiya zastavası deyə göstərilir. Xəritədə. Rusiya qərargahı ştabı Xocalıda yerləşir. Bayraqlı gördünüz, göstərdim. Xəritədə 22 üç bucaq işarə Rusiyanın Qarabağdakı postlarıdır. Bu xəritə Rusiya Müdafiə Nazirliyinin 2 sutka deyil ha, 23 oktyabr 2023-cü ildə çıxartdığı xəritədir. Baxın, dəyərli əmədələrim, Ruslar Qarabağımızı iki yerə böldülər. Burada Laçın keçid məntəqəsində, zastava, zastavadır, zastava. Rusiya sərhəd zastavası bizdən heç xuy, bizə heç yaxın qoymurlar bura. Baxın, bunlar hamısı Şuşa, hətta dəyərli əmədələrim, Şuşaya belə getmək üçün, Şuşaya belə getmək üçün Rus postundan keçməliyik. Nəinki Kəlbəcər, nəinki Laçın. Baxın, dəyərli dostlar, bu da İlham Əliyev Qarabağı aldı. Qabir, tez bazar qulağı, o kəs, nə bilim, nə kəs deyən o adamlar. Baxın, bu yaxın vaxtlarda Bakıda da Rus texnikaları görəcəksiniz. Bakıda da Rus qərargahı görəcəksiniz. Nəinki Qarabağ, hətta Füzuliyə, Zəncilana Ruslar nəzarət edir, Qubadlıya. Hətta orada tikilən aeroportlarda Azərbaycan dilində danışmağa izin verilmir. Dəyərli vətəndaşlar, biləsiniz.